Esselamu aleykum və rəhmətullah. Dəyərli müsəlmanlar, Mizan Yardım Qrupunun üzvləri. Allah sizin əhlinizə, malınıza bərəkət versin. Elhamdülillah, hər həftə olduğu kimi yenə də bu həftə Mizan Yardım Qrupu tərəfindən 50 ailə üçün paketlənmiş ərzaqlarımızdır. Bura deməli 29 paket gəlibdir və inşallah buradan Qaraçuxura gələn ehtiyaclı, zəif, yaşlı, xəstə müsəlman ailələrinə bu paketlərimiz paylanılacaq inşallah. Elhamdülillah, hər şeyimiz hazırdır. Ət paylarımız, təmizlik vasitələrimiz, toyuqlarımız, qoyun ətlərimiz və digər ərzaqlarımız və inşallah buradan bir-bir paylanılacaq. Uca Rəbbimiz buyurur ki, sevdiyiniz şeylərdən Allah yolunda xərcləməyincə xeyir, yəni cənnətə nail ola bilməzsiniz. Dua edirəm ki, Allah bizdən qəbul etsin, Allah sizə bərəkət versin. Esselamu aleykum. Esselamu aleykum və rəhmətullahi və bərəkətuhu möhtərəm müsəlmanlar və Mizan Yardım Qrupunun üzvləri. Bugün mart ayının 28-i 2026-cı il. Əlhamdülillah, ərzaqlarımız alınıb, paketlənib. Sadəcə olaraq yağış səbəbi ilə ərzaqları paylaya bilmirik. İnşallah həftənin bazar günü ya da birinci gün ehtiyac sahiblərinə çatacaq. Allah Subhanahu taala müsəlmanların malına, mülkünə, əhlinə bərəkət versin.